Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Masazır yaşayış kompleksində 11 mərtəbəli binanın 8-ci mərtəbəsində 3 otaq, ümumi sahəsi 90 kvadrat metr olan mənzilimiz satışa çıxmışdır. Qaz, qupça var, siqma liftlərdir binada. Mənzilin baxışı Duz gölünədir. Mənzilin daxili ilə birazdan sizləri tanış eləyəcəm. Qiymət sonda deyiləcək. 24 saat xüsusi mühafizədir. Demək olar ki, kompleks elitli kompleksdir. Yeraltı avtoparkı var. Kompleksin həyət hissəsidir. Binamız elitli binadır, Sigma liftlərdir. Sərnişin və yük liftləri. Mənzilin daxilindir. Bura mənzilin dəhlizi, giriş hissəsi. Mənzilimiz 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 3 otaq, ümumi sahəsi 90 kvadrat metrdir. Qupsalı mənzildir. Bura mənzilin mətbəxidir. Qaz var, siqma liftlər, elitli binadır. Dəhliz, mətbəx isti döşəmədir. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Bura soyucunun yeridir. Bura eyvan, mənzilin iki eyvanı var. Kombi aparatımız yenidir. Mənzilimiz 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 3 otaq, ümumi sahəsi 90 kvadrat metrdir. Sanitar qovşaq bir yerdədir. Burada bir yataq otağımız var. Uşaq otağı da demək olar. Mənzilimiz qanuni 3 otaqdır. Qupça var, qeydiyyatda heç kim yoxdur. Bura mənzilin zalıdır. Mənzilimizin baxışı birbaşa Duz gölünədir. Bildiyiniz kimi asma və başqa xəstəliklərə xeyirdir Duz gölü. Birbaşa Duz gölünə baxır. Telefonda uzaq görsənsə də yaxın məsafədədir Duz gölü. Bura mərkəzi yoldur, ana yol. Mənzilimizin qiyməti 137 min manat təşkil edir. Bura növbəti yataq otağıdır. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.